Abuşova Sevcan, mətləb qızı, 6 sarı tam orta məktəb Cocalarını bitirmişəm. 11-ci sinif atisatı bütün 5 qiymətlərli bitirdim. Mənim məktəbə getməmişdən əvvəl 4 yaşım olarkən xüsusi istedadıma görə məni imtihan keçirdilər və mən o imtihandan keçdiyimə görə beləliklə 15 yaşımda məktəbi bitirdim. Sonra mən sosial şəbəkələrdə Aqrar Dövlət Universitetinə maraqlanmağa başladım. Maraqlandıqdan sonra isə çox xoşuma gəldi yataqxanası, müəllimləri və şagirdlərinin münasibətləri. Ona görə də qərara gəldim ki, universitetə Aqrar Universitetini seçim və bu il qəbul imtihanında 290 bal toplayaraq Azərbaycan Dövlət Aqrar Universitetinin Mühasibat, Uçot və Audit fakültəsinə daxil oldum. Mənim Aqrar Universitetində oxuyan rəfiqələrim var idi, onlarla danışırdıq. Onlar dedilər ki, Aqrar Universitet çox qəşəkdir, ən qəşək imkanları var, Avropaya uşaq yollar. Belə elə dedikdən sonra mən də qərara aldım ki, Azərbaycan Dövlət Aqrar Universitetinə işimi verim. Hədəfim bu 4 ildə seçiləcək bir tələbə olmaq və fərqlənmə diplomu ilə universiteti bitirməkdir.